Binəqədi rayonunda baş veren yangınla bağlı istintak hareketleri devam edir. Bunu jurnalistlere açıklamasında Baş Prokuror Kamran Əliyev deyib. O bildirib ki, partlayışda xəsarət alan şəxslərin müalicəsi devam edir. Baş prokuror yangının baş verməsiyle bağlı bir neçə ihtimalın olduğunu diqqətə çatdırıb. Bütün bunlarla bağlı hər tərəfli geniş istintak tədbirləri həyata keçirilir. Çünki orada görüləsi hal-hazırda işler çoxdur. Və ancaq onu deyə bilərəm ki, bütün beynəlxalq konvensiyaların tələblərinə uyğun olaraq Azərbaycan Respublikasının qoşulmuş olduğu beynəlxalq konvensiyaların tələblərinə və Milli Qanunvericiliyin, Cinayət Prosesi Qanunvericiliyin tələblərinə uyğun olaraq bütün istintak hərəkətləri aparılır və təqsirsizlik prezumpsiyası prinsiplərinə riayət edilməklə və cinayət işi yekunlaşandan sonra onlara son yekun ittihamlar elan edildikdən sonra iş artıq baxılması üçün məhkəməyə göndəriləcək. Baş prokuror Bakıda həbsdə olan Qarabağ separatçılarının istintak prosesindən də danışıb. Bildirib ki, onlar qanunsuz hərəkətləri Ermənistana tabi olmaqla törədib separatçılıqla məşğul olublar. Cinayətin səbəbləri və məsul şəxslərlə bağlı hal-hazırda bütün ekspertizalar təyin edilmişdi. Bir neçə versiya var. Həmin deməli baş vermiş partlayış və yanğınla bağlı onlar araşdırılır. Son nəticələr olan kimi artıq təqsirli şəxslərin də müəyyən edilib məsuliyyətə cəlb edilməsi təmin ediləcəkdir. Eyni qaydada da deməli perinatal mərkəzdə baş vermiş yanğında məlumatınız var. Orada artıq məsuliyyətə cəlb olanlar var və onun da səbəb və şəraitinlə də bağlı hal-hazırda istintak devam edir. Xatırladaq ki, Azərbaycanın hüquq mühafizə orqanları Qarabağdakı keçmiş qondarma qurumun dırnaqarası prezidentləri olmuş Arkadi Qugasyan, Baku Sakyan, Aray Karutyunyan, sabiq xarici işlər naziri David Babayan, eləcə də parlament sədri David İşxanyan, generallar Lyova Minatsakanyan, David Manukyan və keçmiş dövlət naziri Ruben Vardanyanı saxlayaraq Bakıya gətiriblər. Günel Qədimova, Xəzər Xəbər.